Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Rus pravoslav kilsəsini təmir etdirdiyinə görə orden alıb. İkinci dərəcəli müqəddəs mələk Sima Knyaginya Olga ordenini Əliyevaya Moskva və bütün Rusiyanın patriarxı Kiril təqdim edib. Keçmiş müdafiə naziri Rəhim Qaziyev polisə tabi olmamaq iddiamı ilə 10 sutqalıq həbs cəzası alıb. Sabiq nazirin həbsinə Kanal 13-də İlham Əliyev və ailəsinin sərt tənqid etməsinin səbəb olduğu bildirilir. Azərbaycanda 2018-ci il üçün yaşayış minimumu təsdiqlənib. Belə ki, məbləğ ölkə üzrə 173 manat, əmək qabiliyyətli əhali üçün 183, pensiyaçılar üçün 144, uşaqlar üçün isə 154 manat müəyyən edilib. Qeyd edək ki, növbəti il üçün minimum aylıq əmək haqqının məbləği isə 130 manatdır. Bir gün öncə Rusiya Mərkəz Seçki Komissiyası Putinə müxalif siyasətçi Navalnının namizədliyinin qeydə alınmamasına qərar verib. Bugün isə Avropa Birliyinin sözçüsü bu qərarın ölkədə siyasi pluralizmi ciddi şübhə altına salacağını vurğulayan bəyanat yayıb.